Orxan Şunski 1901-ci ildə avqust ayının 20-si Şuşa şəhərində anadan olmuşdur. 16 yaşında olarkən üstadı İslam Abdullayevlə birgə iştirak etdiyi məclisdə Təbrizli xanəndə Əbdülhəsən xanın yolu ilə Küt Şahnaz muğamını heyrətamiz bir tərzdə ifa etdiyinə görə müəllimi ona Xan Şunski adını vermişdir. Xanın bir xanəndə kimi yetişməsində həmçinin Cabbar Qaryadaoğlunun və Seyid Şunskinin böyük təsiri olmuşdur. 1920-ci illərdə Xan Şunski Bakıya gələrək öz ifaçılıq fəaliyyətini genişləndirmişdir. Xanın repertuarında Mahur Hindi, Bayatı Qacar, Qatar Dəstgahları, Qarabağ Şikəstəsi, Arazbarı, Heyratı, Zərbi muğamları ilə yanaşı xalq mahnıları və təsniflər böyük yer tuturdu. Xan Şunski xalq mahnılarını xüsusi bir şövqlə oxuyur, onlara yeni bir çalarlar aşılayırdı. 1934-cü ildə Xan Şunski Tiflis şəhərində keçirilən Zaqafqaziya xalqlarının birinci incəsənət olimpiyadasında böyük müvəffəqiyyət qazanaraq birinci mükafata layiq görüldü. O, digər ölkələrdə Azərbaycan musiqisi mədəniyyətini yüksək səviyyədə və layiqincə təmsil etmişdir. 1960-cı ildə Azərbaycan Dövlət Filarmoniyasının nəzdində muğam studiyası yaratmış və burada gənc xanəndələrə muğamın sirlərini öyrətmişdir. O, həmçinin Azərbaycan Dövlət Musiqi Məktəbində dərs demiş, muğam ifaçılarının yeni nəslini yaratmışdır. Xan əsl yaradıcı sənətkar kimi milli musiqi xəzinəsini yeni mahnılarla zənginləşdirirdi. Bu baxımdan onun Qəmərim, Şuşanın Dağları mahnıları dillər əzbəri olmuşdur. Xan Şunski öz yaradıcılığında bəstəkar mahnılarına da müraciət etmişdir. Bu mənada Üzeyir Hacıbəyovun Qara Göz mahnısının ilk ifadəsi olmuş və mahnını yüksək zövqlə oxuyaraq yaratmışdır. Xan Şunski 18 Mart 1979-cu ildə vəfat etmişdir. İkinci Fəxri Xiyabanda dəfn olunub.